Gəncə şəhəri icra komitəsinin başçısı Niyazi Bayramov Gəncə uşaq evində olub. Uşaq evinin direktoru Nazilə İsmayilova bildirib ki, Azərbaycanın ərazi bütövlüyü uğrunda mərdlik və şüzahatla döyüşərək əbədiyyətə qovuşanlardan biri də vaxtilə Gəncə uşaq evinin sakini olmuş Əmrah Rəcəbovdur. Niyazi Bayramov qeyd edib ki, Vətən müharibəsində qəhrəmanlıq göstərərək qanlı ilə tarix yazan igid oğullarımızın adları Azərbaycan xalqının hər bir fərdinin qəlbində yaşayacaq. Əbədiyyətə qovuşan şəhidlərimizin əziz xatirəsi hər zaman ehtiramla yad ediləcək. Niyazi Bayramov və icra komitə başçısının müavinləri, balacalar birlikdə nahar ediblər. Gəncə Şorq evinin sakinləri ölkə başçısı prezident İlham Əliyevə və birinci vitse prezident Meyrəvan xanım Əliyevə daim onlara diqqət təsadxdıqlarına görə öz minnətdarlıqlarını bildiriblər.